بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, əziz dəyərli qardaşlarım, ilk öncə özümə, sonrasında hər birinizə zor, böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Əlhəmdülillah ki, artıq Ramazanın sonuna yaxınlaşırıq qardaşlarım. Görürsünüz, vaxt necə sürətlə gedir. Yəni, bir gözümüzü açacaq ki, artıq Ramazan bitib. Növbəti Ramazanlara yetişəcək, yetişməyəcək, onu bir Allah bilir. Bu yenə də biz Rəbbimizdən dilirik və istəyirik ki, Allah Subhanahu wa Taala bizləri neçə belə Ramazanlara yetişdirsin. Bu gözəl ayda etdiyimiz ibadətlərimizi qəbul buyursun. Bizləri fitnədən və əhlindən qorusun. Və yalnız müsəlman olduğumuz halda bizləri bu dünyadan götürsün. Əlhəmdülillah ki, Ramazan ayı böyük bir məktəbdir. Və bilirsiniz ki, Ramazan insana çox şeyləri öyrədir. Və İnsanın öz nəfsinə qalib gəlməyi, öz nəfsi istəklərinə qarşı qalib gəlməyi. Bunlar bizə öyrədən Ramazandır. Və özünüz də baxsanız, görərsən ki, digər aylarda bəlkə də bacarmadığın şeyləri bu ayda insan nə edir? Öz nəfsinə qalib gələrək bu ibadətləri yerinə yetirir. Bunu ancaq və ancaq səbirlə qazanmaq mümkündür. Və Ramazan ayda səbir ayıdır. Dedik ki, Allah Resulü sallallahu aleyhi və sələm hədislərin birində buyurur ki, Əşşəhr-ü sabr, yəni sabr, səbir ayı gəlidir. Kimdir bu ay orucunu tutarsa? Və həmçində bundan sonra hər ayda olan hicri təqvimində 13-ci, 14-ci, 15-ci günlərin orucunu tutarsa, Allah Rəsulü buyurur ki, o insan sanki il boyu oruç tutan kimidir. Deməli, Ramazan orucunu, ondan sonra hər ay 3 gün oruç tutan, sanki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, elə bir il boyu oruçdan və Allah Rasulü bu hədisdə buyurur ki, Əşşəhr-ü səbr, yəni səbr ayı gəlir. Birinci görək, səbr nədir? Səbr insanın öz nəfsinin istəklərinin əleyhinə gedməsidir. Yəni, nəfsin səni çəkir, haramlara gedir. Sən öz nəfsinə qalib gəlirsən və düşünürsən ki, Allah subhanə və teala məni görür və mənim əməllərindən xəbərdardır. Mən əgər bu haramı etsəm, Rəbbimin cəzası var. Lakin öz nəfsinin əleyhinə gedib, onun savabını Allahdan umaraq nə edirsən? Səbr edirsən. Səbr budur. İnsanın özünü saxlaması, insanın özünü qoruması, nəfsinin əleyhinə gedməsi. Ona görə Allah subhanahu wa ta'ala mübarək kitabında buyurur ki, mən səbr edənlərin mükafatını saysız hesabsız verəcəm. Yəni, onun sayı, hesabı, savabının, mükafatının sayını, hesabını, o fəzilətini heç kəs bilmir Allahdan başqa. Allah subhanahu wa ta'ala o səbr edənlərə o mükafatı verəcək. Və səbirdə 3 dənə alimlər boyu bölüblər, yəni 3 şeyə görə insan səbr edir. Allah Taala'nın əmr etdiklərinə səbr edir. O namaz, oruc, zəkat, həc, ibadətlər ki var, bunlar hamısı insandan səbr tələb edir. Ki səbrlə sən bu ibadətləri yerinə yetirəsən. İkinci isə Allah Taala'nın haramlarına qarşı səbr etmək. Zina, içki, oğurluq və s. Bunlara səbr et. Və üçüncü də Allah-u Teala'nın göndərdiyi imtihanlar, sınaqlar ki var, onlara nə etməkdir? Səbr etmək və mükafatı Allah-u Teala'dan olmaq. Bu üç dənə səbrin qisimləridir, səbrin növüdür. Və kimsə söyləyə bilər ki, bəs bunların Ramazanla nə alaqəsi var bu səbri? Necə bunları bir-birinə bağlamaq olar? Baxın, əziz qardaşlara. Allahın əmr etdiklərinə səbr etmək birinci. Ramazan o aydır, yoxsa yox? Oruç tutursan, Allahın əmridir. Sənə Allah Taala əmr edib ki, səhər tezdən ta gün batana kimi yeməyə, içməkdə hamısından mövzu saxlamalısan, yaxınlıqda. Təravihləri qılırsan, buna səbr lazımdır. Görürsən, insanın nəfsinə ağır gəlir, düşünürsən ki, subhanallah, yemək yeyəndən sonra yuxu gəlir adama, yatmaq istəyirsən, deyirsən, yox, gəlir, yatsa, deyirsən ki, yox, Allah Taala mənə mükafat yazacaq, gəlim təravihləri qılın. Bak, son günlərdə deyirsən, yox, yatmayayım gecəni, ibadə eləyim, Rəbbimdən savabı umur. Görürsünüz nə qədər səbirlə bağlıdır Ramazan ayı. İkincisi isə haramlardan, Allah-u Teala'nın haram etdiklərinə səbir etmək.
Bunun Ramazanla nə əlaqəsi var? İnsan dilini qoruyur Ramazanda. Böhtandan, yalandan, nəmanlıqdan, söyüşdən, təhqirdən və s. kimi şeylərdən özünü qoruyursan. Çünki Allah Subhanahu Taala onun Rasulü sallallahu aleyhi ve sellem sənə əmr edib ki, əgər sən yalanı, böhtanı, nəmanlıqı tərk eləməyəcəksənsə, Allah Taalanın da sənin yemək içməyi tərk etməyə ehtiyacı yoxdur. Ona görə də özünü qoruyursan. Və həmçinin üçüncü, imtihanlara qarşı səbir. Bu isti havada insan səbir edir. Orucdan otursan, Allah Taala yeməyi tərk edirsən, hansı ki Allah Taala sənə bunları icazə verir. İçməyi tərk edirsən, yaxınlığı tərk edirsən, bunlar hamısı imtihandır. Və sən Allah üçün bütün bunları nə edirsən? Allah üçün bunları tərk edirsən ki, bilirsən ki, bunların mükafatını Allah Subhanahu Taala sənə verəcək. Buna görə də Cəbrail əleyhissalam Allah Taala cənnəti və cəhənnəmi xəlq edəndə Cəbrail əleyhissalama dedi ki, get cənnətə bax. Get cənnətə bax. Və Cəbrail əleyhissalam gəldi, cənnətə baxdı və dedi ki, ya Rəbbi, elə bir insan olmayacaq ki, ora girmək istəməz. Yəni, bilsə cənnət nədir? Hamı istəyəcək ora girsin. Allah Taala cənnətin ətrafını nəfsə ağır gələn şeylərlə bəzəyir. İbadətlərlə, oruz, zəkat. Bunlar hamısı nəfsə ağır gələn, amma günahlar nəfsi istəyir. Ona görə Cəbrail əleyhissalama deyir, gir, ged indi bax. Gəlib baxır, deyir ki, çox ağır olacaq. Çox az bir qism insan olacaq ki, yəni az insanlar olacaq ki, ona düşəcək. Çünki nəfsə nə deyir, qalib gəlir. Sonra cəhənnəmi xəlq edir Allah Taala və Cəbrail əleyhissalama deyir ki, gel cəhənnəmə alıb, gəlir baxır, deyir ki, ya Rəbbi, elə qulun olmaz ki, onun haqqında eşitsin, oradan qaçmasın. Sonra Allah Taala onun ətrafını nəfsin xoşladığı, sevdiyi şeylərlə bəzəyir. Zina, içki, oruc. Zina, içki, oğurluq və s. ki, faiz, rüşvət. Haramlar nəfsə həmişə xoş gəlir. Çünki alimlər deyirlər ki, insanı başlı başına bıraxsın, o heç vaxt namaz qılmaz, gedəcək haramlara. Cəbrail əleyhissalam gəlir, baxır ki, ya Rəbbi, elə bir insan qalmayacaq ki, ora girməz. Ona görə də Ramazan ayı, dəyərli qardaşlarım, bizlərə səbirli olmağa öyrədir. Və necə ki, Allah Taala, necə ki, Allah Rasulü buyurur ki, əşşəhru səbr, başqa bir hədisdə, başqa bir rəvayətdə, yəni səbir ayı, yəni orucluq ayı gəldi, kim bu ayın orucunu tutarsa və ondan sonra hər ayda 3 gün oruc tutarsa, Allah Rasulü buyurur ki, bu dəfə Allah Taala deyir, onun qəlbindən kini, küdurəti çıxardar. O insanın qəlbində kin, küdurət olmaz. Sonra sonra dəyərli qardaşlarım, bilirsiniz ki, əlhamdülillah ki, yəni hər bir insanda nəfs müxtəlifdir. Necə ki, insanlar imanda fərqləndiyi kimi, insanın nəfsində də, Allah qorxusunda da, yəqinliyində də, təqvada da insanlar fərqlənirlər. Görürsən, kimsə haramlara qarşı sərtdir. Onu heç aldatmaq olmaz haramlar. Amma görürsən, Allahın əmrlərinə qarşı zəifdir. Və yaxud da əksinə kimsə Allahın əmrlərinə qarşı möhkəmdir, amma görürsən, nəfsi çəkirəmiş onu digər günahlara. Və yaxud da insan var ki, heç birinə qarşı gedir. Allahın əmrlərində möhkəm, qadağan etdiklərinə çəkir. Və yaxud da əksinə. Görürsən ki, insanlar var ki, onların heç birində də nə deyik, zəifdir. Nəfslərinə tabi olur. Ona görə də bu çətin istilərdə, bu çətin gündə, bu çətin vaxtlarda, əlhamdülillah, axıra yaxın görürsən insan, əvvəl-əvvəl necə başlayırsan ibadətlərə Ramazanda, sona yaxın insan zəifdir. Amma əksinə sonunda gələk o ibadətləri daha da artırırsan. Sonunda ibadətləri daha da artırırsan, çünki son daha əfsəldir əvvəldən. Sonun daha əfsəldir Ramazan əvvəlindən. Daha nə deyim, möhkəm olmaq lazımdır. Və əlhamdülillah ki, bilin ki, yəni nə qədər çətin olsa da, yəni ətraf görürsən ki, oruç tutmur, insanlar yiyirlər, içirlər, amma sən oruç tutmursan, sən bilin ki, Allah Subhanahu wa Taala öz mükafatı o verəcək. Allah Taala səni orucuna görə mükafatı verəcək. Allah Subhanahu wa Taala səbir edənlərlə bərabər. Yəni əgər Allah Taala səbir edənlərlə bir yerdədirsə, sən nəyə narahatsan? Nədən qorxursan? Demək, sən səbir edəcəksənsə, Allah Taala səninlə, Allah Taala sənə yardım edəcək. Şimdi oruclarım rahat, gözəl bir şəkildə nə edirsə, yerinə yetirəsən, Allah Subhanahu Taala da sonda nə edəcək? Mükafatlandıracaq. Bu qədər, dəyərli qardaşlarım. Həqiqətən də Allah Subhanahu Taala'nın üzərimizdə olan nemətləri çoxdur. Sadəcə insan gərək bütün bu nemətlərə görə Allah'a şükür etsin. Həmd etsin,
bu nemətlərin qədrini bilsin və Allah subhanahu taala gözəl bir şəkildə etsin, ibadətlərini yerinə yetirsin. Ucaldan, mükafat verən, insanı hörmətli edən yalnız və yalnız Allah subhanahu wa taala. Qalan heç bir şey deyil. Allah taala bizim qalan ömrümüzü keçən ömrümüzdən daha xeyirli bərəkətli etsin. Və dua edirəm ki, Rəbbimiz bizləri bu Ramazan ayından bağışlanmış Allah'ın qullarına etsin. Bizləri fitnədən və əhlindən qorusun. Yalnız müsəlman olduğumuz halda bu dünyadan köçürsün. Subhanəkə Allahümmə, rəhəmdik. Əşhədu an lə iləhə illə əntə əstəğfiruka və ətubu ilə. Allah razı olsun.